Eynullah, kalk ayağa. Gel bura. Eynullah anası toylara gelir. Ben buradan onun anasına seslenmek istiyorum. Dayanın orada. Ben buradan onun anasına seslenmek istiyorum. Kim beni qəddar kabul edecek? Öz işidir. Razılaşacaksınız da öz işinizdir, razılaşmayacaksınız da öz işinizdir. Xahiş edirəm. Mən burada heç kimə, heç vaxt nə ağzını tutmamışam ki danışma, belə pis çıxmasın. Nə də o adama imkan vermərəm ki həddini aşa. Çünki biz milyonların qarşısına çıxırıq və bizi milyonlarla insanlar izləyir. Baxın, ana gəldi burdular, öpüşdülər, görüşdülər, getdilər. Mən söylədim ki, bu uşağın əl problemini və sənət problemini həll eləyəcəm. Mən söyləmədim ki, ananın adı nədir? Hə? Gülnarə. Gülnarə, mən söyləmədim ki, mən sənin oğlunu 10 gündən çoxdur ki, yerləşdirəcəm, yedizdirəcəm, içizdirəcəm. Yetim deyil, əstəğfurullah, yəni atasız, anasız deyil. Küçələrdə qalmayıbdı. Evsiz, eşiksiz deyil. Başının altında bir damı yoxdur mu? Var. Anası var mı? Var. Anasının imkanı var mı? Var. Xeyr ola mən sənin oğlunu saxlamalıyam. Bəli, düzdür. Hə? Zəhmət çək. Zəhmət çək. Sən utanırsan bugün üzünün göstərilməyinlə ki, amanın bir günüdür mənim üzüm göstərilməsin. Mən utanıram, mən toylara gedirəm. Toylara gedirsən sən ən azı gündəlik 10 manat, 15 manat, 20 manat, 50 manat pul qazana bilmirsən. Mən hər gün, incimə qardaşım. İncimə. İncimə. Burada o qədər ehtiyacı olan insanlar var ki, bəli, məsələn, Arzunun heç nəyi yoxdur. Ana, ata, heç kim atıblar çölə və o ailənin içərisində Arzu girsə, Arzunu orada məhv eləyərlər. Didi parçalayarlar. Arzu skamyaların üstündə yatırdı. Səhv deyirəmsə, qalx denən səhv deyirsən. Düz. Yox, mənə qulaq as. Səhv deyirəm. Səhv demirəm ki, səhv demirəm. Heyvzarı mənim, düz deyirsiniz siz. Məsələn, deyək ki, bu ana balalarına görə gəlibdi, ehtiyacı var. Bu qadın çöllərdə qalıbdı, amma bir dəfə də olsun gəlib deməyibdi ki, sən də eyni ilə. Heç vaxt bir dəfə gəlib deməyib ki, ay qardaş, bu belə, bu elə. Adam sənin yanında, sənin anan var. Qardaş, zəhmət çək gəl studiya. Zarlar, biz... Zəhmət çək gəl studiya, oğlubu yerləşdir. Bəli. Oğlubu yerləşdir. Oğlubun əməliyyatı nədirsə, mən eləyirəm. Zarlar, bir dənə uşağı var. Sənədi nədirsə, mən düzəldirəm. Bir dənə oğlu varsa, bir dənə oğluna sahib çıxsın da. Gəlsin oğluna sahib çıxsın. Anadan xahiş edirik, gəlsin. Əks halda mən də o adamın görüntülərini verəcəm efirə ki, söhbət bu sənətçidən gedir. Mən şantaj eləmirəm. Sadəcə olaraq mən nəyə görə bunu eləməliyəm ki? Niyə oğlundan gizlənirsən? Zar məlum, gəl, mən də ona görə sizə etiraz elədim ki, kiçik bir şeydən ötər, ürəyi yumuşaq görür. Əslində bu kiçik şey deyil, ha. Bu çox böyük bir problemdir. O böyük problemdir. Siz təsəvvür eləyin ki, burada neurocərrah işləməlidir. Bilirəm. Siz elə bilirsiniz ki, elə bir dənə tək barmaqdır, barmaq barmaqdan aralamalıdır, belə deyil. Və söhbət ondan gedir də, mən də deyirəm ki, Gülnarə, zəhmət çək, gəl studiya. Sən, nətər olur ki, sən deyə bilirsən ki, mən oxumaq üçün ora gələrəm, amma deyilməsin ki, mən oradakı adamam. Sən oxumağa gələ bilirsən bu studiya. Ay, Zahar müəllim. Mən başa düşə bilmirəm. Zahar müəllim, Zahar müəllim, bir ana hissi varsa o evladı çölə atmamalıdır. Mən o qədər zülümlər çəkmişəm. 2007-də ailə qurdum. Çox uğursuz həyatım oldu. 2012-ci ildə bir evladım dünyaya gəldi. Onunla bax, bağlarda, orada, burada, fəhləloq, hər iş spürgəçiloğaca eləmişəm. Yorğan düşək təmizləmişəm ki, balam çöllərdə qalmaz. Günü bugün necə? Yoldaşım mənə dedi ki, axırıncı fikir edən məğul olgəndə. Deyir ki, küçələrdə qalacaqsa da, hamısı sənə güləcək. Dedim, o göydəki Allahım, yerdə də zaur qardaşım olmaq şərti ilə. Bağlı qapını üzmə açdınız. Allah söv balalavzı yağış kimi yağdırsa, ot kimi cücərsə, tam. Sən mənə kömək eləmsə. İnşallah, məni bura çıxmağımın səbəbi var, köhmətə sığılmışam. Yəni, normal bir yerdə qalıram. Başa girəm Nigar anaydan. Nigar ana xətrimi çox istəyir. Mən də o xətrini çox istəyirəm. İnşallah bir evim olar, balamı sərbəst böyütərəm, vətənə xidmət eləyər. İndi görürsünüz, səsim də var. Sənə ev göydən düşməyəcək, sənin sənətin var. Düzdür, qurbanım. Gedəsən özün qazanacaqsan. Düzdür, qurbanım, düzdür. Yəni, göydən heç kimə heç nə verilmir. Və sən bütün işləri də bacarırsan, zəhmət çəkəcəksən, işə girəcəksən, qazanacaqsan, özünə deyib tutacaqsan və yaşayıb dolanacaqsan.
Başa düşdünüz? Heç kimə göydən heç kim, nə mən, nə o, nə o, heç kimə, kimə göydən düşüb nəsə? Heç kəsə, Zahir müəllim, siz çox rəy yumuşaqlıq eləyirsiniz deyin. Çox adam da artır, atır bura. Artıq bax, buyurun bura. Nəyə görə Zahir müəllim, onun anası gedir toylarda, pul qazanır, özünü fikirləşir. Zahir müəllim onun oğlunu kölgəsində çəkib, niyə görə Zahir müəllim pul verməlidir onu, anası onu kölgəsində niyə çəkmir? Yox, zəhmət çək, gör balanın heç olmasa yeməyini, içməyini, bunları təmin elə gələ, sənin bir balan var, sən bundan sonra uşaq dünyaya gətirməyəcək səni və üç dəfə də ailə qurmuşsan, heç birisindən də uşağın olmayıbdır, bir uşağın olub sənin. Zahir müəllim, mən bu uşaqla hər gün danışıram da, oğlum kimi danışıram da, hər gün soruşuram, mama necədir, neyini. Demişəm ki, baltarını dəyişdirmişsən, hə, bəs yumağı kim duyur? Mama yumur. Deyirəm, zəngilirsən, mənə ad boy verir, mənə danışmaq istəmirəm. Deyirəm, narahat olma. Hazırlayın o xanımın videosunu, indi verəcəyik. Narahat olma, deyirəm ki, uşaqlarım gedirəndən sonra mən sənə də özümlə apararaq, sən də mənim oğlum olar. Ya da ki, qoy görsünlər ki, köfət kimdən gelir. Ondan niyə utanır ki, niyə göstərmir, nə olur, maşallah. Qəşək görək, gözəl olur. Zahir müəllim, uşağı paltarlarım 5-ci mərtəbədən atıb külə. Başa düşə bilmirəm, ay Zahir müəllim. Onun anası 3 dəfə ərə gedə bilir. Ərin çöldən bax, qapını bağlayıb gedib, bu da göy içərdən aça bilmir. Zahir bəy. Ona görə də paltarları 9-cu mərtəbədən turluyub aşağı. Zahir bəy, mən bir Allah bilir ki, mən balamı nə tər saxlayam. Ərə gedə bilir. Bax, deyin, mən sözünüzü kəsirəm. Buradakı tamaşaçılar və ekran başında izləyən tamaşaçılar mənə üzülür sayısın. Amma deyəcəm, uşağın düzü günahı yoxdur. Onun anası 4 dəfə ərə gedir. 3 dəfə ərə gedə bilir. Düzü öz işidir. Amma 3 dəfə ərə gedməkdənsə, uşağının başını qatıb ona tərbiyə edirsəkdir, ondan bir dəfə yaxşıdır. Eyib olsun onun üçün. Göstərmək niyə? Öz dünyaya gətirdik, uşaqdan niyə həyə eləyir ki, utanır? Utanmaq lazımdır, elədiyi əməldən utansın. Zahir bəy, hər kəsi salamlayıram. Xatırlayarsın da, mən 2018-dən bu verilişdəyəm, ailə və yoldaşımdan birə cütlüyü. Mən o anaya bir söz demək istəyirəm ki, biz elə bir gün olmur ki, bizim evimizdə övlad üçün göz yaşı tökülməsin. Yəni, elə bir gün yoxdur bizim evimizdə. 12 ildir övlad həsrəti çəkirik. Gül kimi balanı, Allah hamd olsun. Sizə bugün cavab deyiləcək Natiq həkimdən. Gül kimi balanı küçələrdə qoymaq heç bir haqsızlıqdır, həqiqətən haqsızlıqdır. Bu haqsızlığa heç kim gözləmədir. Mərdi qulaq namard eləyir, ana ona elə bir söz deyil. Yox, gəl qızım, sən nədən çəkinirsən ki? Sən balana niyə sahib çıxmırsan ki? Qardaş, biz milyonçu deyilik, hər gün burada axşam-axşam o gəldi, ala 10 manat buna, 20 manat buna, 30 manat buna, 50 manat buna, 40 manat buna. Ya belə olmaz Mən kimisə başına bunu qaxanc eləmək istəmirəm, amma sadəcə olaraq mən nəyə ötəmə götürmüşəm əməliyyatını? Daha yedir, diçir, gəzdir, dolandır, yatızdır. Sabahların bu uşağın məsuliyyəti kimin boynundadır? Bu uşağın qeydiyyatı da yoxdur sənin uşağın. Zahir müəllim. Sən bir analıq duyğun varmı içində? Niyə gəlmirsən? Zəhmət çək, gəl bu studiyaya. Mən də videolarını hazırlamışam. Zahir müəllim. Görüntülərini, ifalarını, qəşəng. Ya balana sahib çıx arxasında dur, mən əməliyyatını elətdirim, ya da gəl çıx bura. Ki, nəyə görə bunu eləmirsən? Zahir müəllim, o qadının öz rahatçılığına görə uşağı qovlayır evdən. O öz rahatçılığına, quş quşluğu ilə balasını dimdiyində gəzdirir. O necə anadır ki, evladını çöllərə atır. Ona ana demək olmaz. Doğrudur. Zahir müəllim, o sərbəst həyat yaşamaq üçün o uşaq maneçilik törədir ona. Ona görə uşaq evə bıraxmır, deyir, paltararımı iplə saldır ki, götür apar. Deyir ki, dediyinə görə, mikrofonu götürdü də necə olur? Üçün tapıbsa, dördüncünü də tapar, amma ondan tapa bilmir. Heç tapmayacaq, görürsən Allah Teala vermir. Vermir Allah Teala. Mən paltarları götürməyə getdim, qapını döydüm, hal-hazırda danışmışdım telefonda oyuna, gələn paltarlarımı götürməyə. Mən qorxumdan belə, yəni bunu deməyim belə gülün çıxar, mən qorxumdan telefonda səs yazmanı açıb getmişəm ki, mənim başıma nəsə gələ bilər bundan sonra. Ananın səsini yazırdım. Mən qorxa-qorxa nədə getmişəm paltarları, qapını açmayıb. Deyib ki, yoldaşım qapını bağlayıb, zamoku deyişib, sən gəlməyəsən evə. Açar olar birdən səndə, köynə açarlar. 9-cu mərtəbədən paltarlar atıb. İnandırıram sizi ki, Elmirə xanım, xayiş eylərim, Arzu xanım, 10 dəfə sözdüm. Bunu hər gün vurgulayırıq, 10 dəfə bir kəlmədə fikrimizi çatdıraq. Yetər, belə olmaz. Mən sizə deyirəm ki, o ana sizi sevmir. Onun qəlbində zərrə qədər evladına məhəbbət olsaydı, Siz burada olmazdınız. Heç bir kişiyə qarşı olan məhəbbət evlad məhəbbətindən üstün ola bilməz.
Hətta Zar bəy o evə paltarlar üçün gedəndə mənə oteldə dedi ki, Arzu xala mən qorxuram evə gedim də paltarlarım üçün də gedim. Dedim qorxma get ki nə? Dedi ki valla mən qorxuram. Hətta uşağa zəng eləyir, yalan yalan ifadələr də deyir ona. Gəl deyir istəyirəm, gəl təqdir eləyir. Belə anı ola. Anadı və açılıqla oturub evdə. Mən yenə deyirəm, o gün o yüzünü burada göstərmədi. Amma bir gün biz onu milyonlara göstərəcəyik ki, söhbət kimdən gedir? Bir qısa bir aradan sonra buradayıq, hazırlayın o videoları. Ya özün zəng elə, balana sahib çıx. Yəni, xoşluqla alınmır bu iş. Xoşluqla alınmır bu iş. Necə analıq duyğusu olmaya bilər insanda? Necə bu uşağı bu vəziyyətə salmaq olar? Sən toylarda necə qol qaldırıb oynayırsan, necə oxuyursan, hansı ürəklə oxuyursan, sən necə bir hisslə söylüyorsan ki, filankəs ora gələcəyə, o məni tanıyır, o birdən bilər ki, mənim belə bir problemim və belə bir oğlum var. Mən səni... Zahar müəllim, 3 ildir mən küçələrdəyəm evladlarım üçün. Evladlarımı istəyirəm, amma o necə cür anadır ki, uşağını atır, bir evladı var olsun. Amma ki, mən 3 ildir küçələrdəyəm ki, evladlarımı atadan ala bilim. O necə anadır ki, uşağını atır, uşaqdan utanmaq olmaz. Bir telefon zəngimiz olacaq. Telefon zəngini qoşun. Alo. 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 Fatimə xanım. Bəli. Buyurun, eşidirəm sizi, Zaurdu danışan. Bizimlə sən proqramına zəhvurmuşsunuz siz, buyurun. Aha, bəli, salam. Bir də, mən indi televizora baxırdım, o uşağı gördüm. Bəli. Yəni, mənim özümün 3 dənə oğlum var. Allah hamın balasını saxlasın, bizimkilərin də onun içində. O uşaq gəlib bizlə inşallah qala bilər. Mənim 3 dənə oğlum var, yəni problem deyil. Onun anası utansın ki, o cür evladdan imtina edir. Baxın, Fatimə xanım, siz harada yaşayırsınız, siz harada yaşayırsınız? Biz binə tərəfdə yaşayırıq. Baxın, o belə bir söz var, 7 bəyənə yad. 7 bəyənə bir yad zəng vurur sənin balana sahib çıxır Gülnarə. Amma sən o qoymur, bu balaya yaxın durmağa kim qoya bilməz? Kim mənə maraqlıdır? Balana yaxın durmaya kim qadağa qoya bilər? Hə? Valla, o özü utansın ki, o cür evlatdan imtina edir. Cəmat şikas da olsa, bir gözü körda olsa bala axtarır ki, balası olsun. Bu durub gül kimi uşaqdan... Bax, yuxardakı cərgəyə baxın. Yuxardakı cərgəyə baxın. O cütlüklər ki, bala həsrəti ilə gəliblər bu studiya. Sağ məlim, salam. Bala həsrəti ilə 19 il, 16 il, 12 il, 20 il, 10 il, 5 il, 7 il, neçə, 22 il... Övlad acısı ilə qovrulan adamlar gəlib studiya. Biz bunu nə qədər nümunə çəkəcəyik sizə? Gəl balana sahib çıx. Gəl balana sahib çıx. İndi onun toydakı abu havasını göstərəcəm sizə, görün necə toy aparır, necə oxuyur, necə şənləndirir. Sən başqa ürəkləri şənləndirə bilirsən. Toyda 300, 200, 150 adamın ürəyini şad eləyə bilirsən. Bir övladının ürəyini şad eləyə bilmirsən. Hara istəyirsən müraciət et. Bu sənin analıq duyğuna heç vaxt üstünlük gəlməyəcəkdir. Kimə istəyirsən müraciət elə ginən. Bugün o video burada göstəriləcək. Sən gələnə qədər. Biz səndən zəng gözləyirik. Hə? Göstərəcək. Ki görün, görün necə bir şənlik yarada bilirsən, başqalarını, yadlarını, ürəyini şad eləyə bilirsən, məni istəyirsən qəddar tanı, kimə də istəyirsən müraciət et. Hüquq mühafizə orqanları var, hara istəyən müraciət eləyə bilərsən. Ancaq mən sənin övladını saxlamamalıyam. Bu mənim borcum deyil, başa düşdün? 15 gündür ki, sənin övladını mən saxlayıram. Niyə? Sən ölmüsən bəyəm?
Pulun yoxdur bəyəm? Qaldığı yeri gəlib öyrənə bilməzsən bəyəm? Bilməzsən ki sənin oğlun harda qalır, harda yaşayır, harda yatır, harda durur? Deyək ki, həyat yoldaşın çöldən qapını bağlayıb gedir. Çıxa bilmirsən. Belə deyək. Belə başa düşək. Belə qəbul eləyək. Hərçənd ki mən bunu belə qəbul eləmirəm. Amma yenə də. Ancaq sən ən azı maraqlana bilərdin ki uşağın harda qalır. Bəlkə elə gedib bilmirəm. Narkoloji problemlərinə əziyyət çəkən insanların içərisinə düşübdür. Bəlkə çox əyri yolun adamlarının yanındadır. Bəlkə bir cinayət törədir. Bəlkə onun başına bir iş gələcək çöldə. Gəlib elə asan yapışacaqsan ki yaxamdan. Hanı mənim oğlum deyə. Gəl zəhmət çək oğluna sahib çıx. Zəhmət çək oğluna sahib çıx. Mən özümü malalayıb yalandan başqa cürə ideal göstərməyi xoşlamıram. Nəyəmsə buyam. Aqressiyam da budur. İnsanlığımı da bilirsiniz, agresiyamı da bilirsiniz. 20 ildə insan özünü tanıttığını qədər tanıdıbdır. Mənə bundan sonra özümü cəmaata tanıtmağa ehtiyacım yoxdur. Mənim nəyim varsa hamısını bilir insanlar. Əsəbimi də bilirlər, hirsimi də bilirlər, agresiv halımı da bilirlər, obyektivliyimi də bilirlər, səmimiyyətimi də bilirlər. İnsanların qarşısında oynamamağımı da bilirlər. 20 il oynamaq olmaz. 20 il insanların qabağında oynamaq mümkün deyil. Zəhmət çək gəl. Sabah sənin uşağının başına bir iş gəlsə, sabah sən ATV-nin qabağında oturacaqsan. Polis bölmələri ilə, yanında da polislərlə ki, hanı mənim oğlum? Səhv deyirəm. Odur ki, gəl oğluna sahib çıx, qaldığı yeri bil, bil ki, balan harada yerləşib, ürəyin istədiyi yeri apar yerləşdir, əməliyyatını mən boynuma götürürəm, atmıram boynumdan. Atmıram boynumdan. Alo. Alo. Salam əleyküm xanım. Salam əleyküm. Bağışlayın, özünüzü təqdim edə bilərsiniz. Kimsiniz? Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Zar, mən Eynullanın demək olar ki, ikinci dədəliyi olur. İndi ki, var oğlan, onun anasıyam. Kimin yəni? Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Yəni, İndi Gülnarəni saxlayan oğlanın anasıyam. Axı onlar rəsmi nikahdadır? Rəsmi 2 il qeyri qanunu yaşayıblar, başına dönüm. 2 ildən sonra müharibə gedə-gedə. Mənim oğlum onu vur haray, oktyabr ayında zaks elətdirdi ki, yəqin ki, onda da bir güdəcəyi var idi ki, gedər şəhizad olar, bir də buradan ad qazansın. Bu bir. İkinci də ki, Gülnarə bu yaxınlarda mənim yoldaşım xəstədir, əməliyyat olunacaq. Bəli. Onun yoldaşımı əməliyyat elətdirmək istəyirdim. O geçsin oğlunu əməliyyat elətdirsin. Mənim o uşağı ürəyim o qədər ağrıyır. İnan Allaha, mənim birinci qrup əlil qızım var. Olmasa gətirib o Eynullanı saxlayarım yanımda. Allah and olsun. Mənim birinci qrup əlil qızım var. Mənim oğlumu alıb yanına onun haqqı var. 3, 4, 5 evlənməyə. Amma o baxardı subay oğlan, ziyalı ailənin oğlu. Elə bir yerdən elə bir oğlanı zənginə keçirdib. Qurban olun. Mən 22 ildə autizm xəstəsi qıza baxıram. Mənim yoldaşım xərçəng xəstəsidir, böyük bağırsağı böyrəyində gəzir, böyründə, eşikdə gəzir. O oğlu bizim əlimizdən alıb, bəs o nəyin yiyəsi olacaq? Elə oğluna yiyəli eləsin, ayıb deyilmi? Mənim ağlamaqdan gözümün yaşı qurudu, mənim bir gözüm əməliyyat olundu, bilirlər, retin acırıq oldu. Ağlamaqdan səhərə kimin ki, mən elə oğlu, qızıl dişimi satıb oğlu oxutmuşam. Nə uşaqlar böyütmüşəm, hərəsi bir vəzifədə Eynulla bilir kimin haqqında danışıram. Mənim ailəmə gətirdi, elə bir bomba atıb ki, inanın Allaha, yəni qadın sən evlənə bilərsən, boşanıbsan, get ev boşanmış biri ilə. Mənim subay oğlum səndən 9-10 yaş balaca bir oğlanı alıb sən ələ, məni qoyubsan yaman günə. İnan, mən həyatım boyu o oğlu qardaş, dədə ata bilmişəm. 50 kişi ola, bir balamın dırnağını dəyişmərəm, bir balamın dırnağını, 50 kişi. Mən bir anamı neçə illər yanımda saxladım. Deməli, mən belə başa düşdüm ki, Gülnarın hal-hazır ki həyat yoldaşı, Gülnarənin hal-hazır ki həyat yoldaşı sizin oğlunuzdur. Və siz bu nikaha razı olmamısınız. Nə danışırsınız, Zahar bəy? Bəs siz anaza bu qədər hörmət qoyursunuz, hansı ana razı olar ki, 9 yaş, 10 yaş özündən balaca oğlan, ziyalı bir ailənin vəzifədə işləyən oğul gəlsin. Üçüncü, mən deyə bilmirəm, ev Allah sizə, o ikinci adamı da Eynullan gizlədib, subay adına evlənmişdi onunla. İkinci ərinlə evlənəndə Ağdaşlı oğlandı.
Bax, ikinci əri. Sonradan bəlli oldu ki, Nulla var. Sonra, beş sonradan da onun ailəsi bilmirdi. Mən onların bir nəfəri ilə danışdım, dəhşətə gəldilər. Nişan qoydurdu, toy elətdirdi. Haqqı var, amma açıb deyərdi. O oğlanın ailəsi heç zaman bilmədi ki, o evli olub. Oğlan özü tək bilir. Eynullah bunu hamısını bilir. Oğlan indi didərcində adını Qumarbaz qoydu. O ruhsiyyətdədir bu dəqiqə bu oğlan. Mənim isə oğlum, qorxuram, bu uşağın başına bir iş gələr, mənim oğlum bəliyə keçir. Mən ondan qorxuram. İnanın Allaha, elə bir aləyim. Mən 22 ildir acıq həbsxanada yaşayıram, Zahir bəy. 22 ildir. Mənim uşağım autizm xəstəsidir. Mən ona əlimin içində baxıram. Bizim nəsil... Deməli, Gülnarə deyirdi ki, gəlim sizin həyat yoldaşınızı əməliyyat elətdirim. Həyat yoldaşımı bəli, şey var, biz şükür Allaha, hər şeyin öhdəsindən gələ bilirik. Biz elə ailəyik ki, ac olduq içəridə, taparıq, tapmarıq, heç kim bizim bir dənə indiyə kimi hələ bizim, bax Zahir bəy, nə olar, bizi dəfə tanıyasın, əsl Azərbaycanlı ailəsi. Aydındır, qısa bir aradan sonra sizlə danışacaq. Sən oğlunu niyə əməliyyat elətdirmirsən ki, gedib başqa adam əməliyyat elətdirir? Sənin belə pulun var, gəl balanı saxla da, mənim boynuma niyə qoymuşsan? Bir saniyə, Gülnarə telefon xəttindədir. İtkinlərimizi də bu arada verin, Sevinç yanımda. Gülnarə, salam. Salam Zahir bəy, salam. Gülnarə, mən neçə vaxtı gözləyirəm ki, bəlkə səndən xəbər çıxar. Ki, ən azı balanın yeməyinə, içməyinə, dolanışığına dəstək durasan. Mən benim Eynulladan imtinam eləmişəm. Ona kimsə dəstək dursun. Dəstək durursuz müalicəsinə bağlı Allah sizi var eləsin. Onu eləyəcəm. Mən ona söz vermişəm. Amma hər gün bu adam sənə kim dəstək olur? Dəstək olursunuz. Gündəlik yemək pulum da verilir. Gündəlik qalmaq pulum da siz tərəfindən olmaq. Bunu niyə mən eləməliyəm? Bəli, özü qeyd eləyib. Telefonda yazır ki, Zahir bəy gündə pul ödəyir. Mən orada axı bunu mən niyə eləməliyəm? Sən ola mən niyə eləməliyəm? Mən də çox maraqlıdı ki, onu siz niyə eləməlisiniz? Niyə onu orada əziz deyib saxlayırlar ki, o evə gəlməsin? Sizi boşda çıxartdı, boşdu. Minnət qoyur. Sizi boşda çıxartdı, Zahir gəlsin. Mən istəyirəm ona evə gəlsin. Orada eləşən bütün hər kəsə deyirəm. Niyə bilmədiyiniz halda nələrisə bir insanı mühakimə eləmək düzgündürmü?